Dağlıq Qarabağdakı münaqişə qısa müddət ərzində alovlana bilər. Buna görə də ATƏT-in Minsk qrupu həmsədrlərinin himayəsi altında danışıqlar masasına qayıtmaq lazımdır. Publika.az xəbər verir ki, bunu Avstriya Xarici İşlər Naziri Aleksandr Şallenberg deyib. Avstriyalı nazirin sözlərinə görə açıq bir beynəlxalq çərçivə lazımdır ki, bu da ATƏT-in Minsk qrupu ola bilər və bu həmsədrlərin vasitəsilə danışıqlar masasına qayıtmaq deməkdir. Yaxşı ki, silahlar susdu və silahlı qarşıdurma məntiqini tərk edildi. Ancaq sadəlövhlük göstərməmək lazımdır. Münaqişə yenidən çox tez alovlana bilər. Bunun üçün yalnız bir qığılcım tələb olunur. Bizim üçün bu o deməkdir ki, üzərində çalışmamız lazım olan tək şey vəziyyəti sabitləşdirmək, mülki insanların əzabları dayanmalı və bölgədəki dini və mədəni irs qorunmalıdır. O, danışıqlar masasına qayıtmağı münaqişənin həllinə dair uzun müddətli bir cədval tərtib etməyin yeganə yolu adlandırıb.